Sana dedim 20 dəqiqə geç gəlirəm da, 1 saatdan birinə zəng eləyirsən ki. Özün öz dedi və gülürsən heç. Mənə deyirsən ki 20 dəqiqə çatırım, 3 saat keçir. Mən bilirdim ki sən mənə yalan danışırsan. Mən yalan danışıramsa? Mən indi sana sübut edəcəm, gəl. Salam, sizdə elektrikli samokat var. Əlbəttə, bizdə elektrik samokatlar ən geniş çeşidi. Sən nə danışırsan? Lazım deyil. Ciddisən sən? Əlbəttə ciddiyəm. Mən sizinlə deyiləm. Mənə baxın, sənin 27 yaşın var. Sən yaşlıların gedib Prada sürürsən, burada mənə samokat deyirsən. Nə qulaq asla, qoy açıqlayım da. Keçsənsə belə 28-də proqbaya düşdü yürəyəm. Nə qədər gözləsəm yaxşıdır proqbada. Bir saat yarım mən orada gözləmişəm. Axsaqqal kişi gəldi, böyrümdə bundan sürdü skuterdən. Gəldi keçdi, mən acıq edəyəliyə əlil-əlil. İnan sən əsəbdən partlayıram. Bundan alaq atıq maşına adama dinli. Mən deyilə tez gəlim, sana davranışmaqda. Bax, bizə lazımdır problem. Mehriban odaqda, hə? Ha, bu dırnaq ustasına niyə getmirsən? Dırnaqlar ne bu cilləri? Siz samokat alacaqsınız, yoxsa yox? Bəli, hərəmizə bir dənə. Bir də ki, xanımlar üçün hansı modellər? Sizə ən populyar Kingston X1 model məsələlər görürəm. Ay qardaş, sən qadan alın. Bunu başını buraxayım, o ən sürətlisini ver. Hansıdır o? Hansı kişi sürəti sevmir ki? Sizin üçün ən sürətli Emotion S1. Bütün qaqaşları rahat keçəcəksiniz. Bəli, sən həmişəki kimi haqlısan. Samokat azın, samokatlar çoxsun.